il 5-ci arıçılıq məhsulları bal festivalının ilk günü yadda qalan olub. Ümid edirəm ki, bu tərs tədbirlərin keçirilməsi Muxtar Respublikamızda həqiqətən turizmə daha bir dəstəkdir. Çünki turizm ümumiyyətcə sərgilər, tanıtımlar üzərinə qurulub. Naxçıvan öz təbiəti ilə, öz florasını, öz faunasını həqiqətən də örnək olacaq bir bölgədir. İnsanları maraqlandıran əsas məqamlardan biri isə balın keyfiyyətidir. Mütəxəssislərin fikrincə, balın rəngi nə qədər tünd olarsa, keyfiyyət